Salam dəyərli izləyicilərim, kanalıma xoş gəlmisiniz. Müğənninin Adir Qafarzadə Rusiyada uçuşların dayandırılmasından danışıb. Axşaməzə açıqlama verən ifaçı bildirib ki, həyat yoldaşı Sevinç xanım və oğlu Əziz Moskvada qalıb. Ayın 6-sında Bakiyə uçmalı idilər. Bir gün qalmış uçuşlar dayandı, qaldılar orada. Onlar üçün narahatam. Mənim toyum təxirə düşmədi. Moskva oxuyana olmamışam. Şəhər toylarına gedirəm. Rusiya toylarına gec-gec gedirəm. Öz tamaşaçım var orada. Sənət dostlarımın toyları qaldı. Nə qədər həmyerlimiz qaldı. Müharibə olmasın. Əsas xalqımız salamat olsun deyə Nadir Qafarzadə söyləyib.